Salam, sabahınız xeyirli olsun dəyərli dostlar. Zəhmət olmasa bu səsliyə çox xahiş eləyirəm, sona kimi dinləyin. Artıq dərəcədə xahiş eləyirəm ki, əsas mənə birinci növbədə bu səslini sona kimi dinləməyiniz vacibdir. Bildiyiniz kimi dünənlərin mən sənsiz ötən illərimə əsas səslənirəm. Mən burada artıq nətər deyim, təhqir edici sözlər, nətər deyim, kimisə xətrinə dəyəcək sözlər danışmayacağam. Elə içi sənsiz ötən illərim qarışıq. Təhqir edici sözlər danışmayacağam. Çünki burada bir insan kimi danışacağam. Nətər deyim, bu insan başa düşsün ki, nətər deyim, mən bununla insan kimi rəftar eləyirəm də, indi səslidə. Bax, dünənlərim mən bu sənsiz ötən illərim nikinin, bu Xalidin bacısı qızını icma postu atmışdım. İcma postuma. Və buradan səslənirəm, o icma postuma Xalidin sənsiz ötən illərimin bacısı qızını atmışdım. Mənə dəstək olan Nuruş, Nuranə bacı dediyim Qurbanova, Adilə bacı dediyim Abdullayeva, neçə xanımlar. Nətər deyim, bu xanımları əslində mən qınamıram. Xanımlar, sizə səslənirəm. Götürdünüz mənim postuma yazdınız ki, bu qızı niyə paylaşmısan, sənsiz ötən illərimin bacısı qızını niyə paylaşmısan? Mən buradan sizə səslənirəm. Bax, Nuranə Qurbanova, Adilə Abdullayeva bacı dediyim və mənə dəstək olan Gözəl Ürək adlı bir nik idi. Xanım Qızılgül profili qoyub profilinin şəklinə. Ondan sonra Samaviyə adlı nikdir. Dəqiq bilmirəm nikin adını. 3-4 dənə niki var bu xanımın. Mən ona dəstək yollam. Namaz qılan dindar xanımdır. Samaviyə nikidir, nədir? Dəqiq bilmirəm adını. Gərək girəm nikə baxam. O da hətta belə mənə sənsiz ötən illərimin bacısı qızını paylaşanda götürdü, yazdı ki, Rasim, sən nətər deyim, o qız uşağıdır da. Sən o səni paylaşsa olar. Sən onu niyə paylaşıbsan? Birinci növbədə bu bacı dediklərim Nuranə Qurbanova, Nuruş, bir də Adilə Abdullayeva sizə səslənirəm. Nuranə bacım,